Ölme ya. Ölme ya. Haşa maşa çaktı çaça. Aşağı. Haşa çaktı çaça. Ne? Görüş almasan çocuğu. Bugün Kamilə Əliyeva Başprokurorluq qarşısında növbəti dəfə etiraz aksiyası keçirib. Vətəndaş övladı Ramin Əliyevin öldürüldüyü iddiası ilə Başprokuror Kamran Əliyevlə görüş tələb edib. Prokurorluq qarşısında gözlədilən Kamilə Əliyeva benzinin özünü yandırmağa cəhd edib, lakin benzin butulkası əlindən alınıb. Təfərrüatlar video reportajda. Mən Əliyevə Kamilə Mustafa qızı, Əliyev Raminin anasıyam. Mən 11 aydır, 1 ilə 15 gün, 11 ay yarımdır mənim oğlumun işi tam açılmış işdir, saxlayırlar. Prokuraturiyada prokurorluq mənim uşağımın işini açıb dalına baxmır. Elə açıq işdir, maddəni dəyişsə tutuğu başlamalıdır. Ona görə maddəni də dəyişmir. Elə də açıq işdir qal. Mən Kamran Əliyevlə görüşmək istəyirəm. Onda aşağıdan o işçiləri qoymurlar danışmağa. Mən Kamran Əliyevlə görüş almamış buradan getməyəcəm. Bugün Kamran Əliyevlə mən görüşməliyəm, dərdimi deməliyəm bir ana fəryadı ilə. Mənim oğlumun qanını batırırlar. Yuxarıda böyük vəzifəli adamı var. Mənim oğlumun işini batırırlar, bala. 22-ci bölmə, bütün dəlilləri yox elədi. Kameralar, 4 kamerəni hamısını sildirdi. Bütün ekspertləri ələ aldı. Bir dənə ekspertdə dəlil o qalıb ki, mənim oğlumun silahı yifsizdir, yibli silahla vurub mənim oğlum. Bu açıqdır, şahid var. Şahid də hamısını danışır ki, oğlan əyilib, qalxanda vurdular. Oğlan əyilib, qalxanda vurdular mənim balamı. Bütün şahid də hamısını danışır, vuran ortada, sumkanı götürən ortada. Gəlinimdir, qardaşıdır, bibsoğludur, şofirdir. Bir dəstə qurub mənim oğlumu öldürüblər. Oğlum nə zaman öldürülüb? 4-də işdə, 4-də qalmış mənə zəng elədi ki, mama gəl. Sonra biraz keçdi, 2 dəqiqə dedi ki, yox mama gəlmə, Samirə gəlir, yoldaşım gəlir. Ha, dedim ki, yaxşı, o gedəndən sonra gələrəm. 15 dəqiqə çəkdi, yoldaşım gəlir, zəng vırıldı. Dedi ki, dedim Ramin, kimdir? Dedi ki, Samirədi gəldi. Dedim, hə, yaxşı balam. 15 dəqiqənin içində mənim oğlumu öldürdülər. 15 dəqiqənin içində. Yibli silahla, qara avtomatla mən oğlumu öldürdülər bala. Hansı rayon ərazisində? 28-də. 28-də küçə ortasında. Həyətin ortasında, gündüz gün orta çağı. 4-də qalmış mən oğlumu öldürdülər bala. Belə zülüm olmaz. Bunu Allah götürməz. Bütün qurumlara müraciət eləmişik. Həsən Hənifəyev, Nəsimi rayon prokuroru 4 ay o saxladı. Bütün dəlilləri 22-ci bölmə ilə Həsən Hənifəyev bizim işimizi saxladı. Bütün dəlilləri onlar yox elədi. Ondan sonra getdi Nemət Əvəzova. Cinayətlərin nə bilim, ağır cinayətdir. Nədir? Nemət Əvəzov. Neçə aydır da? 6 aydır, 7 aydır da Nemət Əvəzov bizim işimizi tam açdı. Açandan sonra saxlayıb. Deyir, tapa bilmirik. Axı, vuran ortadadır. Kimi gəzirlər? Vuran ortadadır axı. Hamısını da bilirlər. Bunu Kamran Əliyev bilmir, Mehriban bilmir, Mehriban vitsiya prezidentimiz. Bir deyil İlham Əliyev. Bu üç nəfərdən başqa bütün orqanlar, çeyni pagonlular polisindən, prokurorlarına, bir Kamran Əliyevdən başqa bütün orqanlar bilir. Hamısı bilir. Qəbula keçəcəm indi görün məni Kamran Əliyevlə bugün. Görüşdürür, görüşdürmür. Bugün görüşdürür. Demisiniz? Siz ölkəmizə tədə bura gəlirsiniz. Neçə sayı yoxdur bala. Hə, yaxşı. Görüş verməsə. Allaha and olsun. Görüş verin.
Ölmeye, ölmeye. Haşa maşa çatı çatı. Aşağı. Haşa çatı çatı. Ne? Görüş almasan da İçeride hele heç ne demeyiblər bala. Nə fikirləri var idisə, hele içeride heç ne demeyiblər. Mən bugün Kamran Əliyevlə görüşməmiş buradan getməyəcəm. Getməyəcəm. Her yerde benzin satılır. Her yerde. Gedəcəm, gəlib yine özümü otlayacağım burada. Gəlib yine, yine özümü otlayacağım burada. Yine özümü otlayacağım burada. Belə, belə ədalətsizlik olmaz. Belə ədalətsizlik olmaz. Açıq cinayətdir, açıq cinayət. Kimin adamı var, pulu var? On dənə kişidə gündə biri-birin öldürsün. Belə ədalət olar. Bunun heç birində prezidentin bir xəbəri yoxdur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.